Səliyan mərkəzi rayon xəstəxanasında hemodializ şöbəsi istifadəyə verilib. Açılış mərasimində rayon rəhbərliyi və səhiyyə nazirliyinin nümayəndəsi iştirak etdi. Rayon icra hakimətinin başçısı Tahir Kərimov əhalinin sağlamlığı və səhiyyə müəssisələrinin maddi-texniki bazasının möhkəmləndirilməsi ilə bağlı həyata keçirilən layihələr barədə əlavə məlumat verdi. Qeyd edirik ki, yeni açılan hemodializ şöbəsində Almaniya istehsalı olan 12 aparat quraşdırılıb və burada çalışan tibbi heyət klinika tibbi mərkəzdə 2 aylıq kurs keçib. İki növbədə fəaliyyət göstərən şöbədə günə ində 40 xəstə müalicə ala bilər. Bu da xroniki böyrək çatışmazlığından əziyyət çəkən xəstələrə vaxtında və keyfiyyətli səhiyyə xidməti göstərməyə imkan yaradır. Süyni böyrək rolunu oynayan hemodializ aparatları təxminən 3-4 saatlıq seans zamanı qanı bədəndən kənar təmizləyir. Xroniki böyrə çatışmazlığı üzrə tədbirlər proqramı çərçivəsində 2011-ci il üçün dövlət büdcəsindən bu sahəyə 21 milyon manat vəsait ayrılıb. 2006-2010-cu illərdə isə bu sahəyə 61 milyon manat vəsait xərclənib. Hazırda Azərbaycanda 20-dən çox hemodializ mərkəzi fəaliyyət göstərir. Bu mərkəzlərdən cəmi 2 sözəldir. Artıq hemodializ mərkəzləri sırasına yeni biri əlavə edildi.